Müasir dünyada hər bir ölkənin gələcəyi təhsilin səviyyəsi ilə ölçülür. Təhsildəki nailiyyətlər ölkədə inkişaf konsepsiyasının mühüm tərkib hissəsidir. Hazırda Azərbaycan məktəblərinin 90%-dən çoxu kompüter və digər informasiya kommunikasiya texnologiyaları avadanlıqları ilə təchiz edilib. Ölkəmizdə son 16 ildə 3000-dən artıq məktəb tikilib, bir çoxları üçün yeni korpuslar inşa olunub. Sumqayıt şəhər 26 nömrəli tam orta məktəbdə aparılan sistemli iş, məqsədyönlü fəaliyyət, gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunmasına, qloballaşan dünyada ölkəmizi layiqincə təmsil etməyə qadir vətəndaş yetişdirilməsinə öz layiqli töhfəsini verməkdədir. Təhsil müəssisəsində şagirdlərin daha yaxşı şəraitdə təhsil almaları üçün cari təmir işləri aparılır. Məktəbin fasadı yüksək keyfiyyətli boya ilə rənglənir. Dəhlizdə kosmetik işlər aparılır. Köhnə pəncərələr yeni plastiklərlə əvəzlənib. Müəllimlər otağının tavanı yenilənməsi üçün təmizlənir. Sinif otaqlarında təmir işləri yüksək sürətlə aparılıb. Döşəmələr rənglənib, otaqlar səliqə səhmana salınıb. Yeni qapılar quraşdırılıb. Bu il məktəbin uğurları da yüksək olub. 26 nömrəli məktəbi bitirən 63 məzundan 56 nəfəri ali məktəblərə sənəd verib. 45 şagird tələbə adını qazanıb, 4 nəfər 600-dən yuxarı bal toplayıb, bundan əlavə 4 nəfər xarici ölkə universitetlərinə qəbul olub. Beləliklə, məktəb 80% nəticə göstərib. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.